Azərbaycan, Rusiya və Ermənistan liderlərinin bəyanatını politoloq Eldar Namazov şərh edib. Kommunikasiyaların açılması, dəmir yol, avtomobil yollarının tikintisi və s. Bu ilk növbədə Azərbaycanın, Türkiyənin və Rusiyanın marağındadır. Bunu açıq demək lazımdır. Və Ermənistan burada əslindən qalsa o qədər də maraqlı tərəf kimi görsənmir. Ona görə üçün beynəlxalq qanunlara görə Ermənistanın ərazisindən yalnız balaca bir hissə keçir həmin yolun. Azərbaycan prezidenti bu günlərdə öz çıxışında çox aydın mesajlar vermişdi. Sülh məramlarının hərəkətlərindən bağlı, həddlərinin aşmasından bağlı, digər məsələlərindən bağlı və Azərbaycan prezidentinin bu mesajları ünvana çatıb və ona görə də dünən Putin bu üçtərəfli görüşə hazırlıq məqsədi ilə yox, iştirəfli Azərbaycan prezidentindən görüşə hazırlıq məqsədi ilə dünən həmin o güc blokunun nazirlərinin hamısının iclasını keçirib